Əsasən bizim insanlarımızın deyək ki, kasıb təbəqənin qarnı nə ilə doyur? Çörək ilə. Çörək və pendir, şor, yəni biraz şirin çay edir. Və o çörəyi onun əlindən almaq olmaz. Onda biz o çörəyi onun əlindən alsa, o çörəyi o baha qiyməti alsa, alıb tam yiyə bilməsə, onda belə çıxır ki, biz tezdən qayıtdıq İkinci Dünya Müharibəsi zamanında ki, talondan çörəyi verəcəyik. Dəyərli izləyicilər, Kanal 10-un efirindən sizləri salamlayıram. Efirdə mən Şamay Emin sizinləyəm. Qonağım isə Milli Cəbhə Partiyasının sədri deputat Razi Nurlayevdir. Razi bəy, xoş gördük sizi. Xoş gördük. Razi bəy, bilirsiniz ki, bir neçə gün öncə Azərbaycan ordusu qisas əməliyyatı keçirdi. Bunun ardınca isə mətbuatın yazdığı məlumata görə Laçın və ətraf kəndlərdə ermənilərin artıq köçməsi barədə məlumatlar yayılır. Eyni zamanda son açıqlamalara görə Prezident özü də qeyd etdi, sülh məramlılar Laçın dəhlizinə alternativ çəkilən yola köçürüləcək artıq. Sizcə bu gedən proseslər Qarabağ probleminin tam bir dəfəlik həllinə nə dərəcədə təsir edir? Baş verən hadisələr, Azərbaycan tərəfindən atdığı addımlar, Azərbaycan ordusunun göstərdiyi rəşadət və şücayət təbii ki, Qarabağ problemini kökündən həll etmək iqtidarındadır. Yalnız bir maniyə var, bu da Rus məramlılardır. Əgər Rus sülh məramlıları və bizim inancımız budur ki, onlar Rus məramlılardır, o Rus məramlılar olmasa Qarabağ münaqişəsi yəni bitib bizim üçün, amma indi hal-hazırda olan o separatçı rejim və eyni zamanda Ermənistanın silahlı qüvvələri oradan çoxdan çıxıb getmişdi. Azərbaycan bunu özü bir neçə günün ərzində həll edə bilərdi. Rusiya tərəfi deyir ki, məhz onlar orada sülhü bərqərar etmək üçündür. Xeyr, Rusiya sülh məramlılarının orada olması, bu münaqişənin uzanması, münaqişənin davam etməsi, süni şəkildə və Ermənistanın ayağının altına daş qoymaq məqsədi güdür. Amma mən hesab edirəm ki, artıq belə deyək ki, Rus sülh məramlılarının da ayağının altından torpaq qaçır və onlar yeni yola yönləndiriləcəklər. Azərbaycan yeni yolda daha yaxşı nəzarət həyata keçirə biləcək. O görə də Azərbaycan çəkib və bundan sonraki şərtləri də daha ağır olacaq. Belə deyək ki, artıq orada olan separatçılar mühasirədədir. Rusiya da onları qoruya bildi və Azərbaycan ordusu bunu sübut edə bildi. Onların başın üzərindən onlara bu zərbəsi indirildi, onlar cəzalandırıldı və bugün də Zabuxda və Susda olan erməni miqrantları, hansı ki onları demək ki, Livandan və digər ərazilərdən ona köçürüb yerləşdiriblər, onlar da oradan çıxarılır. Və hətta artıq gördüyünüz kimi Azərbaycan tərəfi ultimatum verir və bu ultimatumu da Aray Qaratunyanov separatçı rejimin separatçı rəhbəri də həmin kənd sakinlərini bildirmişdir. Mənə belə gəlir ki, Azərbaycan bütün bu məsələlərdə düzgün yoldadır. Addım addım Xankəndinə yaxınlaşır. Yəqin ki, bundan sonraki dövrdə ermənilər də artıq başa düşməyə başlayıb ki, bu yolun sonu olmayacaq. Və təsadüfi deyil ki, onlar da Rusiya sülh məramlılarının oradan çıxmasını və ora Fransanın, ABŞ-ın və digər ölkələrin sülh məramlı qoşunlarının yerləşdirilməsini istəyirlər. Bu isə mümkün deyil, heç vaxtında mümkün ola bilməz. Çünki Azərbaycan ərazi bütövlüyünü təmin edir və Azərbaycan icazəsi, iradəsi olmadan heç də baş verə bilməz. Bu iradənin olmasına da ehtiyac olur. Çünki Azərbaycan öz ərazisində özü istədiyi addımı ata bilər. Və mənə belə gəlir ki, mən ümid eləyirəm. Mən ümid eləyirəm ki, mövcud reallıqlar, Azərbaycanın gücü, Türkiyənin dəstəyi və dost ölkələrin müdafiəsi ilə Azərbaycan 5 ildən sonra Rus sülh məramlılarının mandatını uzatmayacaq. Bu uzatmama artıq bir dəfəlik problemin həlli deməkdir. Razi bəy, yəqin məlumatınız var.
Bugünlerde Avrupa Şurası'nın prezidenti Charles Michel'in yazdığı malumata göre o Twitter'da qeyd edib ki, Azərbaycan prezidenti İlham Əliyev ve Ermənistanın baş naziri Nikol Paşinyan yeniden Brüssel'də görüşəcəklər. Artıq bilirsiniz ki, bu görüş, səhv etmirəmsə, 4-cü görüş olacaq Brüssel'də. Bu görüş zamanı bir sıra məsələlər, kommunikasiya məsələləri, delimitasiya, demarkasiya məsələləri, sülh sazişi müzakirə olunsa da, son aylar ermənilər tərəfindən daima ateşkəsin pozulduğu ortadadır. Yəni, biraz öncə qeyd etdim qisas əməliyyatını. Sizcə bu görüşdə yeni razılaşmaların əldə edilməsinə Rusiya imkan verəcəkmi? Bu günə qədər mövcud və münasib olan qərarların hamısı verilib, razılaşdırmalar aparılıb. Yeni nə razılaşdırma ola bilər? Yəni bu işin inkişafı baxımından, diyaloqun inkişafı baxımından. Ona gətirirəm ki, bu ritorik mən bunu səsləndirirəm ki, artıq orada yeni nə qəbul oluna bilər ki? Qəbul olunan qərarlara Ermənistanın hörmət etməsi lazımdır. Və mənə belə gəlir ki, yəqin ki, Azərbaycan prezidenti tərəfindən də bu məsələlər bir daha Charles Michel'in nəzərinə çatdırılacaq. Ermənistan rəhbəri Paşinyan gedir orada başqa bir hava çalır, başqa bir musiqiyə rəqs edir, gəlir Ermənistanda başqa fikrə düşür və sabahsı günü də Moskvaya çağırılır, Moskvada da başlayır erməni dilində başqa bir avaz oxumağa. Bunlar qəbul edilməzdir və artıq bunu mən ümid edirəm ki, Charles Michel də bilir. Tam olaraq Brüssel siyasətçiləri də bilir ki, söhbət yalnız Ermənistandan gedir. Və Azərbaycanın da qətiyyətli mövqeyi bundan ibarətdir ki, heç bir halda statusdan söhbət gedə bilməz. Azərbaycan öz ərazisində yaşayan İngilis erməniyə status verən də deyil. O baxımdan artıq statusu müzakirə oluna bilməz, Minsk qrupunun dirildilməsi ola bilməz, münaqişə var deyilə bilməz və keçən dəfə də Charles Michel bu prinsiplərə sadiq qalmışdır. Ümid edirəm ki, yeni bu görüşdə də bu prinsiplərinə sadiq qalacaq, çünki istənilən halda əgər onlar bu prinsiplərdən kənara çəkilsələr, demək ki, onlar da münaqişənin həllindən kömək etmək istəmirlər. Amma Azərbaycan onsuz da Avropa ölkələrinə, beynəlxalq təşkilatlara inanmadığına görə, 30 il onların yedəyində gedib, onlardan ümid gözlədiyinə görə, onlar da bizim başımızın altına yastıq qoyurdu, Azərbaycan öz problemini özü həll etdi. Və indi də açıq istə deyim ki, biz o təcrübəmizdən yararlanaraq qisas əməliyyatını həyata keçirdik. Çünki əgər biz inansaydık ki, Brüssel bizim problemimizi həll edəcək, biz inansaq ki, Rusiya bizim problemimizi həll edəcək, biz inansaq ki, Fransa gəlib bizim problemimizi həll edəcək, Amerika Birləşmiş Ştatları, İngiltərə problemimizi həll edəcək, onda gərək biz bu qədər sadəlif olaq ki, sanki 30 illik işğalı yaşamamışıq. O baxımdan Azərbaycan diplomatiyasını Brüsselda, Moskvada davam etdirir, amma həm də hərbi gücü ilə də lazım olan addımlar atır və atacaq. Mən əminəm ki, Ermənistan o zaman artıq çox az qalır, qağılını başına yığacaq və tamamən başqa cür düşünməyə başlayacaq ki, artıq Laçın koridorundan Rusiya sülh məramlara keçəcək yeni alternativ yola və Azərbaycan orada daha yaxşı nəzarət edir və yəqin ki, Ermənistan, Azərbaycan-Ermənistan sərhədində də gömrük postunu yerləşdirəcək, hərbçilərimiz dayanacaq, yəni daha heç kim əlini, qolunu sallayıb gəlib gedə bilməyəcək. Zatən artıq Azərbaycan Rusiya tərəfinə də öz qətiyyətini göstərib, Rusiya sülbəramıları da artıq Ermənistandan gələnləri, kimsə gəlsə başqa ölkədən Ermənistandan əlini, qolunu sallayıb Azərbaycan ərazisinə keçib gedib Xankəndində özünə seçki platforması yaratsın, özünə seçki kampaniyası aparsın, özünün reputasiyası ilə, iğrənc reputasiyası ilə məşhur olsun, buna imkan vermir və yəqin ki, Azərbaycan da artıq bundan sonra daha qətiyyətlə buna imkan verməyəcək. Yeri gəlmişkən bu arada bir məsələ diqqətinizə çatdırmaq istəyirəm. Qərbi İrəvan İcmasının sədri deputat Əziz Ələkbərli mətbuata açıqlamasında bildirib ki, Qərbi Azərbaycan qaçqınlarının statusu ilə bağlı qanun layihəsinə yenidən baxılmalıdır. Bu istiqamətdə mübarizə aparanlar özlərini qaçqın statusunda hiss etməlidirlər deyə deputat əlavə edib.
Sizcə bu qanun layihəsinin yenidən baxılmasına ehtiyac var mı? Qərbi Azərbaycandan olan insanlara status verilməsi doğru mu? Bəli, başdan mən sizə deyim ki, Ermənistandan Azərbaycana gələn qaçqınların cəmiyyətimizə inteqrasiyası gözəl keçdi, amma onların milliləşdirilməsi doğru siyasət deyildi. Onlar qaçqın statusunu saxlamalı idi. Və bugün biz edilən səhvi düzəltməliyik, bəli. Onlar qaçqındı, onlar yurdunu, yuvasını tərk edib gəlib, ermənilər onların orada yurdunu, yuvasını, torpağını yağmalayıb, ələ keçirib, zəbd edib, işğal edib. Və həmin insanların yaşadığı həmin ərazilərdə, İravanda, digər Ermənistan ərazilərdə, Azərbaycanın tarixi qədim torpaqları kimi yaşayırlar öz toponimləri ilə. Ermənilər onların adlarını 60-cı illərdən başlayaraq dəyişməyə başlayırlar. Ona görə də təbii ki, o tarixi ədalət bərpa edilməlidir. O status haqqında status qanun yenidən baxılmalıdır. Onların statusu, qaçqın statusu bərpa edilməlidir və Ermənistan qarşısında bir şərt qaldırılacaq. Əlavə olaraq, Zəngəzur və Göyçə ilə bağlı o Qərbi Azərbaycan icması, mən hesab edirəm ki, iddia ortaya qoyacaq, müəyyən artıq məsələlər inanıram ki, tez bir zamanda həll edilər və Ermənistanın bu cür davranışına cavab olaraq, Azərbaycan haqlı mövqeyi olaraq Qərbi Zəngəzur Azərbaycan dövlətini elan edə bilər, elan etməlidir. Hətta Qərbi Zəngəzur və ola bilsin ki, Göyçə mahalı dövlətini də elan edəsin. Nəyə görə? Əgər 2 milyon yarımlıq Ermənistan 2 milyon yarımlıq Ermənistan gəlir bir ovucu da Azərbaycan ərazisində özünə dövlət yarada bilirsə, niyə 10 milyonluq Azərbaycan əlavə 2 dövlət yarada bilməz? Əgər dünya Ermənistana bu imkanı tanımaq istəyirsə, bugünə qədər onun başının altına yastıq qoyubsa, Azərbaycan isə haqqı var ki, Zəngəzurda Qərbi Zəngəzur dövlətini elan eləsin, Göyçə dövlətini elan eləsin və biz də artıq bununla bağlı diplomatik, hərbi məsələlərə başlayaq ki, biz öz vətəndaşlarımızı oradan didərgin salınan, öldürülən, soyqırma məruz qalan vətəndaşlarımızı da Qərbi Zəngəzur və Göyçə mahalından qaytaraq. Sizcə bu qanun layihəsinə yenidən baxılacaq və qəbul olunacaq mı? Mən əminəm ki, o qanuna yenidən baxılacaq və bütün millət vəkilləri həvəslə ayaq üstə duraraq, əl çalaraq, alqışlayaraq ona səs verəcəklər. Mən buna əminəm. Hacı bəy, elə bu məsələlərlə çulğaşan bir məsələni də diqqətinizə çatdırın. Bilirsiniz ki, avqustun 4-də Böyük Britaniyada Azərbaycan səfirliyinə hücum edildi və Azərbaycanın bayrağı indirildi. Bu arada da Qarabağda baş verənlər fonunda bu məsələ bir çox insanların diqqətini İrana daha çox cəlb etdi. Sizin bu məsələ ilə bağlı fikirləriniz nədən ibarətdir? Eyni zamanda onu da nəzərinizə çatdırım ki, bu günlərdə Türkiyə mətbuatına müsahibəsində Azərbaycanın XİN başçısı Cihin Bayramov belə bir fikir səsləndirib ki, Böyük Britaniyadan bu məsələ ilə bağlı əsas gözləntimiz ilk növbədə Azərbaycana qarşı belə halların təkrarlanmayacağına zəmanət verilməsidir. Yəni, sizcə Böyük Britaniya dövləti belə bir zəmanəti verərmi? Birinci növbədə bu xain saldırını, bu xain hücumu pisləyirəm və bu xain hücumun arxasında dayanan qüvvələri və dövlətləri də pisləyirəm, şiddətlə qınayıram. Britaniya polisinin isə seyirçi mövqeyi tutmasını anlaya bilmirəm və bugünə qədər də Britaniya hökumətinin Azərbaycan səfirliklərinə, xarici nümayəndəliklərinə, diplomatlarına qarşı bu cür xain saldırıların həyata keçirilməsini əngəlləyəcək və yaxud əngəlləyəcək bir zəmanət verməməsini də anlaya bilmirəm. O baxımdan Xarici İşlər Nazirinin bu tələbi doğrudur və əminliyimi bildirmək istəyirəm ki, Britaniya bununla bağlı müəyyən addımlar atacaq. Bilirsiniz, dostluq dostluğa bağlıdır, qardaşlıq qardaşlığa bağlıdır. Əl-əli yuvar, əl də qayıdar, üzü yuvar. Əgər Böyük Britaniya Azərbaycanın səfirliyini, diplomatlarını qoruya bilmirsə, Azərbaycan da atmağa bir addım tapacaq. Azərbaycan da buna cavab ola biləcək.
və Böyük Britaniyanı sirkələyə biləcək və yaxud bir az düşünməyə vadar edə biləcək adımları ata bilər. Biz Azərbaycan dövləti artıq deyək ki, 10 ildən 15 ilin bundan öncəki dövləti deyil. Azərbaycan xalqı zəfər çalmış xalqdır. Azərbaycan xalqı 44 gün ərzində dünyaya səs salan, yeni müharibə taktikası ilə torpaqlarını azad edən bir ölkədir. Ona görə də artıq Azərbaycanla başqa dildə danışmaq, Azərbaycanı yenə üçüncü bir banan dövləti kimi qəbul etmək, Azərbaycana təzyiq göstərmək heç bir dövlətə yaraşmaz. Ümumiyyətlə, bu beynəlxalq hüquqa da, insanlığa da yaraşmayan bir hərəkətdir. Ona görə də Böyük Britaniya oturuşmuş demokratiyası olan, qanunlara söykənən, qanunlarla idarə olunan bir dövlətdir. Və belə dövlətdən də gözləntilər daha böyük olur və ona görə də Azərbaycan xalqının və dövlətinin də Böyük Britaniyadan gözləntisi budur ki, onlar bu xain saldırının arxasında dayanan qüvvələri daşkir etsinlər, bu xain saldırının bir daha baş verməyəcəyinə də zəmanət versinlər. Bu arada biraz da ölkənin sosial-iqtisadi məsələlərinə diqqət etməyiniz istərdim. Dövlət Statistika Komitəsinin son açıqladığı məlumata görə ilin 5 ayı ərzində paytaxt Bakıda aylıq nominal haqqı 1066 manat təşkil edib. Sizcə bu statistika nə dərəcədə doğrudur? Paytaxtda doğrudan da insanlar orta aylıq həmək haqqı 1066 manat maaş alır mı? Mən açığı Statistika Komitəsinin hansı meyyarlarla hesabladığını bilmirəm. Bu sahənin mən necə hesablanır, vurulur, çıxılır, mən bunu deyə bilmərəm. Ona görə də mən bunu belə öz bildiyim kimi şərh etmək məcburiyyətindəyim. Mənə belə gəlir ki, yəqin ki, bu daha çox deyək ki, neft şirkətlərində işləyənlər var, dövlət idarələrində işləyənlər var, özəl sektorda işləyən insanlar var ki, ola bilsin ki, onların əmək haqlarını hesablasan, bu doğru olar. Amma ümumilikdə isə, axı Azərbaycanda indi belə götürək ki, 3 milyona yaxın muzlu işçi var. 10 milyon əhalimiz var bunun. 3 milyona yaxın muzlu işçi. Muzlu işçinin o qədər qazancı yoxdur ki, muzlu işçi 15 manat, 2 manat işləyir. Əlavə olaraq Azərbaycanda orta əmək haqqı, məsələn, mən indi baxıram ki, müəyyən deyil, orta səviyyəli şirkətlərin verdiyi əmək haqqı 600 manat, 700, 800, lap olsun 900, 700-800 manat. Amma ümumilikdə isə bütövlükdə 500-600 manat arasında var gəlidir. Bu mənim tanıdığım caniyədir. Hətta 300-400 manat arasında da insanlar çalışır. O da çox xeyir. Əksər marketlərdə 300-400 manat təşkil edirlər. Təbii ki, mən işləyən qurumlardan danışdım. Amma dediyim kimi, o siz deyənin 300 manat, 400 manat dalan da kifayət qədərdir. Demək olar ki, onların da elə qazancı, o deyək ki, günəmuz işləyənlərin qazancından daha aşağıdır. O insanlar hər rayonda deyək ki, nə qədər 300-400 nəfərə qədər 300 manat işləyən sosial işçilər var. Ümumilikdə indi biz pensiyonerləri və müavinət alanları bura daxil etmirik. Amma mən hesab edirəm ki, yəni o statistika ola bilsin ki, ola onun meyyarın açıqlaya bilər. Mən bilmirəm, onu necə sanlayırlar. Amma mənim özümün bildiyim həqiqət bundan ibarətdir ki, gördüyüm, danışdığım, aldığım məktublardan, danışdığım insanların danışığından ayırt etdiyim həqiqət bundan ibarətdir ki, ən yaxşı şirkətlər 700-800 manat verir. Daha böyük şirkətlər, hansının ki, böyük gəlirləri var, böyük şirkətlərdir, deyək ki, 1500-2000 işçisi var, olaraq ki, 800-900 manat arasında var gəlidir. Bir də ki, var, deyək ki, dövlət işçiləri. Dövlət məmurları çalışan dövlət qulluqçularının əmək haqları o şəkildə hesablana bilər. Amma indi bunlar da eksekret deyil axı. Amma ümumilikdə isə təbii ki, vətəndaşlarımızın qazancı çox aşağıdır. Rəqabətli iş yerləri çox zəifdir. Demək olar ki, yoxdur. Və mən hətta süpürgəçi, yol süpürən, xadimə, qab yuyan, afisiant, indi bizdə o xidmətçilər, restoranlarda qulluq edən şəxsləri belə xaişlə işə düzəltməli olur.
Bəzən bir xadimən işə düzəltmək üçün, texniki işçini işə düzəltmək üçün hansı ki 300 manat alacaq, 400 manat alacaq. O iş üçün mən görürəm ki 500-600 nəfər növbəyə dayanır. Bu yaxınlarda bir hadisə var idi ki, mən çox kasıb və kimsəsiz evlərini dolanan televiziya verilişi vasitəsilə tikiblər. Bir anadır, iki qızı var. Məsələn, onlar çox əziyyətlə dolanırlar. Mən onlara bir texniki işçi iş tapmaq üçün də belə də bilmənim, lab xadim iş olsun, tərbiyyəçi olsun, nə iş olur olsun. Mən onu hələ ki işə düzəltmək üçün gərək kimisi işdən çıxarıb onu onun yerinə qoyasam. Yəni bu dərəcədə iş yerləri azdır. Azdır. Və mənə belə gəlir ki, indiki bu templə də deyək ki, biz rəqabətli çoxlu iş yerləri yarada bilmirik. Onsuz da sən 100 milyon bir zavoda fabrika pul qoya bilərsən. Yəni orada 100 nəfər işləyəcək. Yəni hər şey texnika görür. Ona görə də zavod fabrika açmaqla biz deyək ki, böyük zavod fabrika açacaq, amma orada işləyəcək, iş yeri tapacaq. Dünyada belə sistem artıq dayanır. Zamanilə Sumqayıtda Boru Prokat zavodu var idi, 10 min işçisi var idi. İndi Boru Prokat zavodunda maksimum iş yeri 500 nəfər. Ona görə də kiçik və orta sahibkarlığın inkişafı üçün daha ciddi adımlar atılmalıdır ki, adi vətəndaşlar 10 mini olan, 20 mini olan, 50 mini olan iş yeri yaratsın. Onlar 4 nəfər, 5 nəfər iş yeri yaratsınlar. Və bu kütləvi hal alanda bu artıq ölkəni hat edə bilər. Kənd təsərrüfatında ciddi güzəşli kreditlər həyata keçirilməlidir ki, insanların kənd təsərrüfatına marağı daha da artsın. Heyvandarlıq, quçuluq və s. bu kimi məsələlərə dövlət tərəfindən çox ciddi güzəşli şərtlərlə kredit ayrılmaqla bərabər onlara biznesin aparılması ilə bağlı pulsuz olaraq know-how öyrədilməlidir. Onların başının üzərinə bir rəhbər qoyulmalıdır ki, onları idarə edəsin ki, onlar o pulu batırmasınlar. Mənə belə gəlir ki, bütün bu məsələlərdə ancaq və ancaq bu kömək edə bilər ki, sən biznesin aparılmasına maneçilik etmirsən, tam azad, liberal bir iqtisadi konsepsiya qoyursan ortaya, hər kəsə qısqancılıq etmədən kömək edirsən ki, pul qazansın və daha çox pul qazananda sən ona qısqancılıq etmirsən və onun ayağının altını qazmırsan ki, bu pul qazandı, mən qazanmadım və yaxud bu pul qazandı, mən ona şərik olun, özümü şərik etməliyəm, onun qazandığını tutub əlindən almalıyam, o yaxşı biznesmendir, gedib hədə qorxu gəlir deməliyəm ki, mən də sənə şərik oluram, yoxsa sənə imkan verməyəcəm. Hələ də Azərbaycanın biznes mühitində bu amillər var. Bu baxımdan bütün bunlar aradan qalxandan sonra biz rəqabətli, azad iş mühiti yaradıb, Azərbaycanda da orta və kiçik orta sahibkarlığı da kökündən dəyişə bilər. İndi bununla bağlı bilirsiniz ki, dövlət agentliyi yaradılıb, mən onların işindən narazı deyiləm. Amma onların gücü yoxdur o qədər, onların o qədər vəsaiti yoxdur. Onlar sadəcə dövlət, onlar çalışırlar, nələrsə edirlər və xeyli nailiyyətləri də var. Amma mən hesab edirəm ki, onlara çox ciddi sərbəstlik, səlahiyyət və pul vəsaiti verilməlidir ki, onlar bütün Azərbaycanı daha sürətlə təmin edib, daha sürətlə bütün bu işləri başa çatdıra bilsinlər. Razi bəy, son günlər çörəyin və onun qiymətinin bağlaşacağından bağlı məlumatlar dolaşır mediyada. Bunu daha çox bəzi iqtisadçı ekspertlər Azərbaycan telekanallarından yayımlayırlar. Sanki insanları bir iki ay ərzində bağlaşmaya psixoloji olaraq hazırlayırlar. Sizcə Azərbaycanda 300 manat minimum əmək haqqı olduğu halda yenidən təkrar olaraq çörəyin və onun qiymətinin bahalaşması doğrudur mu? Mən sizə deyim, çörəyin onun qiymətinin bahalaşması Azərbaycanla bağlı faktor deyil. Dünyada taxılın qiyməti artır və s. İndi Azərbaycan hökuməti bununla bağlı kifayət qədər normal adımlar atır və mən hesab edirəm ki, onun çörəyin bahalaşmasının qarşısını ala biləcəklər. Buna qətiyyən yol vermək olmaz. Dünyada hətta o çox bahalaşsa da, bizə gəlib daha baha çıxsa da, dövlət öz büdcəsi hesabına onun fərqini ödəməlidir ki, insanlarımız elə aldığı qiyməti ən azından ola bilsinlər. Çünki insanlarımız indi deyək ki, hamı hər gün ət, yağ, restoranlarda qidalanmır ki. Bir çox insanlar doğrudan da çörəyə, pindirə,
şora yük verirlər. Bəli, yük verirlər. Yəni əsasən bizim insanlarımızın deyək ki, kasıb təbəqənin qarnı nə ilə doyur? Çörəklə. Doğru. Çörək və pendir şor, yəni biraz şirin çay edir. Və o çörəyi onun əlindən almaq olmaz. Onda biz o çörəyi onun əlindən alsaq, o çörəyi o baha qiymətə alsaq, alıb tam yeyə bilməsə, onda belə çıxır ki, biz tezdən qayıtdıq ikinci dünya müharibəsi zamanında ki, talondan çörəyi verəcəyik. Ona görə də o xərci dövlət ödəyə bilər, onun üçün imkanları da var. Amma bütün ümid edirəm ki, buna da yetməli olmayacaq. İndi Azərbaycanın özünün Qarabağla əkilən taxıl ehtiyatlarımız olur. Bunlar əkilib, Azərbaycan artıq Qazaxıstanla danışıqlar aparan müəyyən taxıllar alacaq Rusiya ilə Ukraynada və s. Və təəssüflər edirəm ki, Ukraynada başlayan müharibə nəticəsində biz Ukraynada indi bilmirəm, əkə bildik, əkə bilmədik. Amma Azərbaycan prezidenti ilə Ukrayna prezidenti arasında torpaq verilməsi ilə bağlı bir razılaşma olmuşdu. Və Azərbaycan orada özü taxıl əkməli idi ki, özünün taxıl olan ehtiyacını ödəsin. Və bu strateji bir məhsuldur. Hökumət də bunu çox gözəl bilir ki, vətəndaşın çörəyi ilə, buğdası ilə, unu ilə oynamaq olmaz. Bunu hər kəs dərk edir. Ümid edirəm ki, o bahalaşmanın qarşısını ala bilər. Yəni, bahalaşma olarsa da, dövlət onun fərqini öz cibindən ödəyə bilər. Bunun üçün əlimizdən gələni biz edərik. Çox sağ olun, Azərbaycan. Təşəkkür edirəm. Sağ olun.